Ağstafa və Tovuz təsərrüfatçıları bu il xurma yığımından daha çox gəlir götürəcəyi şübhəsizdir. Havaların yağmurlu keçməsi yığımı ləngitsə də bol olan məhsulun yeşiyinə qoyulan qiymət ötən ilkindən 1 manat artıqdır. Tovuzun Qırılı və Alakol kəndlərində yığılan xurmanın şərq və şişburun növləri elə həyətlərdə qablaşdırılır. Rusiya və Ukrayna bazarlarına göndərilən meyvə xarab olmasın deyə tam yetişmədən yığılır. Ağstafa və Tovuz rayonlarında 300 hektardan çox xurma bağları mövcuddur. Bir yaxşıdır. Bir 3 manatdır yeki. Keçən il 2 manat idi. Bir manat qalxıb. Satışında çətinlik çəkmirsiniz ki? Xeyr, çəkmirik. Rahat. Hər şey yaxşıdır. Məhsulların əvvəlki illərə baxanda bir çox şükür. Həm irliyi qəşəkdir, həm şirinliyi, həm də əvvəlki illərə baxanda elə bir şumallığı, göyçəliyi var. Qabaqçı illərə baxanda bir məhsulumuz çox yaxşı.